Əməkdar artist Mətanət İskəndərli və keçmiş gəlini Canan Rəqqası Fatimə Fətəliyevanın ad günündə üz-üzə gəlir. Axşam nöqtə az xəbər verir ki, Canananı dəhlizdə görən Mətanət İskəndərli özündən çıxıb. O, ətrafdakılara və məkandakı mühafizəçilərə onun içəri buraxılmamasını tapışırıb. Canana axşam nöqtə az açıqlamasında məclisə dəvət edilməmişdim. Jurnalist dostlarla konsertə gedirdik. Dedilər, az günündə çəkiliş edək sonra. Mənim də Fatiməyə hörmətim var. İstədim onu təbrik edim. Mətanət xanım məni dəhlizdə görüb dedi, çıxarın onu buradan. Elə bil düşmənəm. Zangüdən də çağırdılar deyə söyləyib.